Turne səyyahların valeh olduğu Sinay Yarımadasında. Turne proqramı sizi Sinay Yarımadasının incisi sayılan Şarməş Şeyx şəhərinə salamdır. Əlvan mərcanları ilə məşhur Qırmızı Dəniz. Qırmızı Dəniz öz mərcanları ilə məşhurdur. Deyilənə görə onun adının elə qırmızı adlandırılmasında da bu mərcanların rolu var. Müqəddəs kitablarda belə təsvir olunan məkan. Turistlərin darıxmadığı yer və qaynar qumu olan səhrada kvadrasikla gəzinti. Salam aleykum. Bədəvi kəndi, ərəb rəqsləri turnenin Misir səfərində. 6 may, saat 23:45-də.